Herkese salam, kanalıma hoş geldiniz. Xəbər verdiyimiz kimi, əməkdar artist Elnarə Abdullayeva kızı Xədicəyə təmtərahlı möhtəşəm nişan edib. Nişandan yepyeni video görüntüləri sizlərə təqdim edirik. Biz də kanalımız adından Xədicə xanıma xoşbəxtlik arz edirik. Allah xoşbəxt etsin. İndi isə sözü gedən video görüntüləri sizlərə təqdim edirəm. Buyurun izləyin. Kanalımı izləmədə qalın. Kanalıma abone olmayı unutmayın.